edirsiniz. Deməli, məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, İlham Əliyev Putinə 5 milyard pul verməlidir. Sentyabrın 1-nə qədər. İlham Əliyev 5 milyard pul verməlidir və bundan da əlavə orada olan sülh məramlı adından o gələn o Wagner qruplarını İlham Əliyev təmin etməliymiş. İşıqla, qazla, digər vacib tələbat məhsulları, ərzaq, dava, dərman, hər şey. Və dəyərlən vətənlərim, İlham Əliyev qalıb əllərdə. İlham, nə gəzirdin dəllərdə? Götün gəzir əllərdə. Vətənlərim, bir tərəfdən Paşinyan dirəyib 1 milyard istəyir. Hələ tapıb, sokar boyun olmuşdu verməyi. Bir tərəfdən Paşinyan, bir tərəfdən Erdoğan istəyir. Bir tərəfdən Amerika, bir tərəfdən İsrail, bir tərəfdən İngiltərə, bir tərəfdən də Rusiya. Artıq mən Avropadan məlumat aldım ki, Avropadan, bunu almışdım mən Azərbaycandan general sızdırmışdı məlumatı. Çerez, özüm də bilmiyorum az ki, amma biləm ki generaldır. Milli Təhlükəsizlik Nazirində, yəni bir şey, Məhərrəm Əliyevin yanında generaldır. Özüm belə azdıra-azdıra deyirəm, tapanmasınlar da həmin adamı. Həmən general sızdırdı məlumatı, mən elə bildim məlumatı, yəni yanlışdır, ya da bir gün orta məlumatı verdim, dedim üzərinə getməyim də çox. Amma bugün Rusiyadan aldığım məlumat, Türkiyədən sızan məlumat və ən əsas da Strasburgdan gələn məlumat onu təsdiq elədi ki, bəli, tamamilə doğruymuş. Şuşanın ateşə tutulması, Füzuli Alxanbəylinin Naxçıvanın ateşə tutulması birbaşa rusların göstərişi ilə, rusların hərəkəti ilə olubdu. Və nəyə görə olubdu? Çünki İlham Əliyev, nə olsun ki, 1 milyard Paşinyana verməlidir? İlham Əliyev, nə olsun ki, Erdoğana nələr söz verib verməlidir? Nə olsun ki, İlham Əliyevi hakimiyyətdə saxlayan indiyə kimi İngiltər olubdu, Amerikanın susqunluğu olubdu, İsrail olubdu. Amma Putin 5 milyard pul istəyir. Sentyabrın 1-nə kimi 5 milyard gəlməsə, Putinə verilməsə, İlham Əliyevi pis günə qoyacaqlar. Daha doğrusu İlham Əliyevin timsalında belə bir qorxaq döyüşən prezident oradadırsa, xalqımızı qırğına verəcəklər. Əziz həmvətənlərimiz, 5 milyard pul verilməlidir. Çünki 44 gün savaşda rusların icazəsində olub, ruslar dillənməyib, icazə verib, dəstək verib, ona görə o Qarabağ ətrafı rayonlarının alınmasına görə 5 milyard pul istəyirlər. Putin də deyir, getkinən bir nazirinin 10 milyardları var, elə nazirin var 50 milyardı var. Getkinən sat, tap, getir 5 milyard pul. Bundan əlavə İlham Əliyev Qarabağ bölgəsinə xüsusilə də sülh məramlarının bütün təminatını, təchizatını öz üzərinə götürməliymiş. Boyun olubmuş və onu etmir, axsadıb, etməyib. Beləliklə İlham Əliyev sözünə yalan çıxıb, Putinin qəzəbinə tuş gəlibdir. Əziz həmvətənə, düz, onda deyəsən ki, dirəşəsi qeyrət yoxdur, namus yoxdur. Bütün xalqı qıtır qıracaq. Deyəcəkmi, aldığım torpağı 5 milyard verəmirəm, deyəcək qaytarım qoşunları geri gəl, Şuşaya gir. Rus deyilə demir ki, Rus deyir ya sentyabrın 1-nə kimi mənim 5 milyardımı ver, ya da Rus deyir ki, Şuşayla horadizib bir şey, hadrutu, su qovuşanı boşalt. Əlbəttə ki, ya 5 milyardı ver, ya da o bölgələri boşalt. Sabah oranı boşaltacaq, pul gəlməyəcək, deyəcək, indi də başqa yeri boşalt. İlham Əliyev nə ayıracaq? İlham Əliyevin Putinlə dirəşməyə bir halı canı varmı? O qədər də ailəsinin seks kasetləri o administrasiyadadır ki, o qədər ölüm öz əllərinlə öldürdüyü insanlar, ata-bala, bu türk dünyasına etdikləri xəyanət, Avropaya, Amerikaya etdikləri xəyanət, o qədər materiallar var ki, İlham Əliyev əsla və əsla dirəşə bilməz. İlham Əliyevin tək çarəsi qalıb ki, ya Şuşanı, Hadrutu, su qovuşa geri versin, ya da 5 milyard versin Putinə və Ermənistanda olan erməni xalqını da, Qarabağda olan erməniləri də və Rus sülməramları da bütün növ təminat təchizatdan əsas da işıq qaz problemini həll eləsin. Əziz həmvətənlərim,
Yəni adam biraz da özünü güdən adamdır da. Deyim ki, İlham Əliyev öz varidatını hər şeydən üstün tutur. Danışıqlara görə Putin'e söz vermişdi ki, Qarabağa işıq, qaz pulsuz gedəcək. İlham Əliyev söz vermişdi. Ama bir şey dediğim, İlham Əliyev, o elə bil İlham Əliyev söz veribsə, o elə bil İlham Əliyev cibindən verir, cibindən. Cibindən pul verir. Biləsiniz, diktatura demək bu deməkdir. Xalqa nəsə verirsənsə, ya kimsə nəsə qaz deyib alırsa səndən, cibindən verirsən. Sanki bu ölkədə, bu bankçılar da İlham Əliyevin böyük bir şirkətidir. Bəli, elə də sanki yox, elədir. İndi dərd orasıdır, dərd harasıdır, dərddən danışaq da, dərddən danışaq. İlham bilir ki, İlham da uşaq deyil, İlham bilir ki, bu bütün ölkəni tarimar eləsə, bütün ölkəni dağıdıb töksə, bütün nazirləri dərisini soysa, 5 milyard versə Putin'e, bu anda Amerika var, İngiltərə var, İsrail var, Erdoğan var. Hələ istəsə də elə Putin istəməsə atışma, Paşinyan istəsə də atışma olacaq cəbhədə, ailəm deyəcək bir-birinə. Paşinyan istəməsə də Qarabağdakı o səhra komandiri Balasanyan istəsə eləyəcək bunu. İlham Əliyev elə bir tupikə gətiribdir başımızı diriyib ki, əynimizdən maykanı çıxarda bilmirik. İlham Əliyev, bilmirsən o maykanı çıxaram, səni parça-parça eləyərəm. O sualın cavabını bilmirsən mi? Başın divara, götün xiyara, maykanı necə əlinlə çıxardar? İlham Əliyev, tüpürərəm o maykaya, o maykanı çıxararıq xalq olaraq, səni paramparça eləyərəm. İndi İlham Əliyevdən çıxış yolu deyin, xahiş edin, izləyicilər. Mən həmişə öz izləyicilərimi özümdən ağırlı hesab eləmişim. Xahiş edin, hələ öz qısaca yazısında İlham Əliyev 5 milyardı mı versin? İlham Əliyev Şuşanı, Hadrutu, su qovşanı mı versin? Bunları verəcəksə, Amerikaya nə verəsi olacaq? Elə bil ki, qardaş, səni evdən göndərirlər ki, ala bu 30 manadı. Ət al, nə bilim, onu al, bunu al. Ət alsan, onu alamırsan. Onu alsan, bunu alamırsan. Bunu alsan, onu alamırsan. Yəni, belə bir vəziyyətdəsən. İndi İlham Əliyev mövcud durumda nə eləməlidir? Bax, xalq olaraq sizə sual verirəm. Siz orada yazın ki, İlham Əliyev bunu nə eləməlidir? İlham Əliyevin bir əlacı var. Bir əlacı var. O kürsünü mənə verməlidir. Vəssalam. İlham Əliyevin bir əlacı var. O kürsünü mənə verməlidir. Mənim komandama verməlidir. Vəssalam. Bunun başqa vəziyyəti yoxdur. Bunun başqa alternativi yoxdur. Mən demişəm də nazirlər, inqilab zamanı yanımızda olacaqsınızsa, mən bilirəm də necə sizə hörmət olunacaq. İlham Əliyev qan töhmədən vəzi hakimiyyəti verəcəksənsə, canın salamat olacaq. Ailənin canı salamat olacaq. Mən bilirəm. Bunun garantisini vermişəm. Amma o bəylərə, məylərə, o ərində 5-10 nəfər, o silahlı qrupları, o qoçu dəstələri saxlayana umutlu olma ki, sənin arxanda indi tutar və elə onlar heç bir pox yenməz. Nə də xalqa Allah eləməsin, qarşı çıxan qoçu dəstələr olar, ordu yeriyər birbaşa. Məni bilirsən necə generallar dəstəkləyir. Məni bilirsən necə komandanlar dəstəkləyir. Ağlın özünü idarə edirmişsən, İlham Əliyev. Sən elə bir o hamı, sənin ətrafında hamı bilir ki, sən ölkəni bərbat bir vəziyyətə qoyubsan. O vəziyyətə o generallar bilir ki, onlar sabah o general olmayacaq, o vəziyyətə olmayacaq, amma o generalın balaları sabah təhlükə altında olacaq. Paramparça edəcək onlar. Bunun bir əlacı var, İlham Əliyev. Bax, Rusa 5 milyard verdin. Mümkün deyil. Bu andan o su qovşanı, Hadrutu, Şuşanı verdin, bu andan Erdoğan səni minəcək. Çünki Erdoğan elə bil... Tulladın su quyusuna, üstünü də torpaqladın. 50 metr, 100 metr su quyusuna. Ya da o neft quyusuna saldın, üstünü də bastırdın. İlham Əliyev, nəysə, bu Putin'e də 5 milyardı tapanmırsan, tapa bildin, tutaq ki, verdin, İngiltərənin pulunu necə verəcəksin? Amerika necə verəcəksin? İsraili necə verəcəksin? Erdoğan'a necə verəcəksən pulunu? Paşinyanı necə verəcəksən pulunu? Hələ Lukashenko deyə və arvadınla yatmışam, açıqlayaram, sözündən belə çıxır da. Sən Lukashenko'nun payını necə verəcəksən? Götünü açıb qoymuşsan, gələn soxur, gedən soxur. Bədbəq olub, o mən gəlim da na. Onların dalını dağıdım da na. Cəhənnəm olur da mən gəlim da na. Ya mən gəlməyim, məni kimi bir qeyrətdə oğlan gəlsin da na. Bir dənə çıxmaq lazımın, bir dənə əlacı var, bir dənə əlacı. Bunu gidin həll edirsən, Türkiyənin lazımı qüvvələri yeriyir, Azərbaycanın lazımı qüvvələri yeriyir.
Bir ordu da Naxçıvanda hazır durur. Lazımı qüvvələr Bakıda hazır durur. Birdən Bakını ələ keçirərlər. Birdən oradan deyirsən ki, bizə nə deyirsən ki? Deyirsən ki, məni Putin ölümlə hədələyir. Mən Türkiyənin yanındayam, Türk ordusu Azərbaycan xilas elə o 10 noyabr sazişi də ölümlə təhdid edilərək qol çəkdiriblər mənə. Qutardı getdi. Daha sonra öldürsələr də cəhənnəm. Sənin yerinə gələn də yaxşı olacaq. Türkiyə, Amerika lazım olan addımı atacaq da. O ölümü boynuna alırsan, bilirsən də yarı faiz ölümdür sən o sözün. Əfsus qutardı, sən o söz deyənmirsən, bacarmırsan, ölkədən xəbərin yoxdur. Ha, məmurlarınla belə bacarmırsan, xalqa şikayət edirsən. Hamısı tayfalıq prinsipinlə yığılıblar ora. Hamısı sənin qrexini bilir, dillənəmirsən. Putinə dillənəmirsən. Qoy mən gəlim də ora, mən gəlim də ora. Mən gəlim ora, nə vaxtı Putin tərsinə Putin Azərbaycana milyardlar göndərməsə, onda it kimi uluyaram mən. Qoy mən gəlim orada. Qoy mən gəlim ora, gör nə oynatıram onların başına. Dəyərli vətənim, ölkə çox pis vəziyyətdədir. Mövcud durumda bu mesaj idi, bu mesajdır. Yəni, Şuşan da ateşə tanı, Ruslar olubdu. Bu mesajdır ki, sentyabrın birinə kimi 5 milyarddır. İndi əlbəttə ki, Putin də ola bilər, bilir ki, sonudur, seçkilər gəlir, Rusiyada ayaqlanma olacaq. Ya seçki kampaniyası üçün, ya Putin götürüb qaçmaq istəyir, ya Putin özü üçün. Ağır ki, 5 milyard istəyib. İndi mən nə bilim nəyə istəyib Putin. Bəlkə Joe Biden'ə verəcək, əl çəksin Putinlə. Bilmirəm də, nə üçün istəyib, bilmirəm. Ağır ki, Putinin dərdi mi yoxdur ki? Ən çox dərddə adam elə Putindir. Rusiya bir parçalanmaq astanasındadır. İndi baxın, siz yəqin ki, yazırsınız, bu andan bütün pensiyaları kəsirlər, yaraları ölümə tərk ediblər. Bütün iş yeri demək olar ki, 99% Azərbaycanda iş yerləri kapadılıb yoxdur. Tək pandemiya ilə əlaqəli yox, ümumiyyətcə iş yerləri yoxdur. Millət ölümə tərk edilibdir. Təhsil yox, səhiyyə yox, aləm deyə bilən. Ölkə tamamən batarlı adam olur, hər tərəfdən ailə olur, deyə ailə. Kredit bir tərəfdən, faiz bir tərəfdən, boş bir tərəfdən, maşını xarab olmağı bir tərəfdən, məhsulu batdı bir tərəfdən, ev damır bir tərəfdən, nəm suyun pulu kəsildi, qazı kəsdilər. O, mən bu yoldan bundan çıxanmayacağım, ancaq mənim yolum intihardır deyən elə ailələr çoxdur da. Elə ailələr çoxdur da. Ya, fisiyoda bir dənə cinayət edim, türməyə girim, o əl çəksinlər məndən, yenə başım salamat olsun. Çıxandan sonra kimdir məndən türemşik adam olacağım, kimdir məndən polis deyən? Yəni, Azərbaycan İlham Əliyev hal-hazırda belə bir vəziyyətdədir. İlham Əliyev hal-hazırda belə bir vəziyyətdədir, əziz vətənlərim. İnanın Allaha düzgün deyirəm. İlham Əliyevin yeganə tək yolu odur ki, qaçmaq. Və İlham Əliyev bu bir neçə gün bundan qabaq, bir müddət bundan qabaq deməli demişdi ki, Paşinyana mən ağır sözlər demək istəyirəm biraz. Yəni, axı, indi adam da ölkə deyir ki, nə oldu, dəmir yumruq göstərirdin, nəm taban yalayan deyirdin. İlham Əliyev Putinlə icazə almaq istəyib ki, Paşinyana bir-iki söz deyim. Daba, bu sözləri deyim və üzr istəyirəm də, mən necə dedim, bilmirəm, dişim də bir tərəfdən ağrıyır. Yəni, İlham Əliyev Putinə deyib ki, mən Paşinyana bir neçə kəlmə ağır söz demək istəyirəm. Əzələ nümayişi, nə bilim, oyuna daban yalayan belələ. Və Putin də deyib, qətiyyən olmaz qulaqlarını çəkərəm sənin. Qətiyyən icazə verim. Əcəbə, bu nə oyundur? İlham Əliyev arvadımla yatanda da Putinlə icazə alırmı? Bu gecə arvadımla yatmaq istəyirəm, cənab Putin, icazə verirsəm. Belə kişilik mi olaraq? Prezidentliyi o ara qalsın.